Assalamu alaikum online reklama kanalı azaları. Bugün sizlerini reklamağa verilgən satıladığım ücayla bilən danıştırıb ötəmiz. Universal kuruluş Sauda'dan yengi yıl aksiya seken dostlar. Hakikattanam halk kütken yengilik bu super aksiya. İndilikdə siz, məsələn, cay asayız 10 ildə töləşiz mümkün. Ayına 2 milyon somdan bölüb-bölüb tölü verəsək. Bətəfsil telefonda üzərimiz düşündürəmiz dedilər. Telefon nömrü 99-891-435-55-55. Qayğudan bir cay oranı var ikən. Qayğulular bolsa, tarqatınlar. Ürgənç tümənin Qayğu qışlağı, Türkmənlər məxəlləsidə, Müylüşdə caylaşgən, 300 kvadrat metr cay oranı satılədi. Telefon 99-897-515-8606. Dostlar, yenə bir nərsə, köpçülük reklam haberi uçular, narxını aytın desək, telefonda üzərimiz gəpləşəmiz, deyidi da. Bizərə kimdir narxını yazsa, narxı bilən okub ötəmiz. Narxsız bərədən bolsa, narxsız çıxara verəmiz. Şunu əldinlə aytıq qoyun, bərbir kimdir kommentariyada soraşı mümkün, nə üçün narxı yox bulan ədəb. Dostlar, xalqımız satıb alışı üçün Kulay Bolğan, Qayğudan 3 xanalı kvartirala reklaması giyənəkən ona mokub ötəmiz. Ürgənç tümənidə 3 xanalı kvartiralar kredit əsasında satıladı. Aldığından 10% tölənədəkən 20 il müddətkə 17%-dan. Telefon nömrü 99-894-115-41-51. Bittə qaraj və remontu soğğa qılınadəkən. Mənzili Ürgənç tüməni Qayğu qışlağı Ak Məktəb məxəlləsində. Qızın axırından cay qıdırıb yürgənlər üçün əcayib 300 kvadratlı cay çıxan ikən okub ötəmiz. Ürgən şəhər 9-cu marşrut axırıda yəngi qurulgən 300 kvadrat metr xavlı cay nəqd pulgə yoki 20 illik kredit əsasında satılədi. Telefon 99-898-577-88-18. Yenən bir nömrə var ikən 99-966-91-22. Əcayib əkən, gəpləşik görə verəsilə, xaqlasayızla 20 yıllık kredit etbən belə edəkən, pul bolsa nax bulam sata verədi. Narxını özləriyiz telefonda sorab gəpləşə verəsilə. Sputnikdən bir cay çıxan əkən, az ona mokuyumuz, Ürgən şəxər Navruz şəxərçəsidə bərçə kuləyliklərgə eqə 750 kvadrat metr xavlı cay satılədi. Telefon 99-893-741-38-55. Mölcəl Danyar Toyxanası yanında. Gəpləşik görə verəsdə Danyar Toyxanasının yanında 750 kvadratlı cay çıxan əkən. Ürgənç rayonlanan bir cayımız var ikən. Okuyumuz, Ürgənç tüməni Çolabat məxəlləsidə 3-cü qəvətdə 4 xanalı kvartira satılədi. Telefonlar 99-897-516-29-30, 99-890-744-35-01. Telefonda özəriz narxını soruysa, narxını yazdırmaqdılar. Hürmətli kanalımız azaları, bugün təyarlayan elanlarım şulardan ibarət edir. Like basıb, kommentariya yazıb, özlərinizin fikirlərinizi bildirib, kollab, kvatlab dursayızla, xuda xaqlasa, bundan ham yaxşı, yəngi-yəngi ücaylanı, ərzan, kredit haberlə də onun ücaylanı çıxarıb baramız. Şunun deyik, boş iş oraları kanalımız var,
iş izləyib yürgən, Rusiyada yürüb Özbekistana gəsəm, yaxşı işlərdə işləməyəndə yürgən yurtdaşlarımız bulsa, xuda xoxlasa yaxşı işlənəm kanalımıza çıxarıb baramız. Like basışını unutmayın.